Mən bu arvad kimi qarğış eləməyi sevmirəm də. Qopa getsin. Bizi satanın görür. Amin. Onu eləyin görüm, qolları tükədir. Amin. Ay, sən yenə atamı qan çəkib aparsan? Mən başa düşmədim, sən həkimsən yoxsa vampirsən? Ləpiş. Sən narahat olma. Mən bu məsələni kökündən həll edəcəm. Mən açıb hər şeyi deyəcəm. Sən gedib belə şeyləri desən, üçümüzü də iti qovan kimi kəndin başına kimi qovacaqlar. Dədə, mən gedə bilmərəm burdan. Mən bura öyrəşmişəm, bura rahatdır, mən getmirəm. Tez gedirsiniz, çox tez gedirsiniz.